Salam əziz dostlar, bu günləri sizlərə yeni bir yazı növünü düzəltməyə başlayacağım. Bunun üçün sizə verdiyim faylların içindən Textu HD3, yəni xara formatındadır bu. Sizinə iki dəfə vurursunuz. Və burada öz yazını dəyişmək üçün A hərfinə girirsiniz. Buradan şriftləri görürsünüz. Vulkan şrifti WinRAR-ın içində var. Kompüteri quraşdırıb istifadə edin. Və istədiyiniz yazını buraya yazırsınız. OK düyməsinə basırsınız. Bundan sonra yaddaşı vermək üçün fayl export PNG formatında ekrana yaddaşa verin. Və belə bir pəncərə açılacaq. User defined 2000-2000 transparent true color 24 bit. Bunları məndə olduğu kimi düzəldin və PNG formatını seçib yaddaşa verin. İndi isə Photoshop'u açıq. Mən CS6'dan istifadə edəcəm. Siz hər hansı versiyadan istifadə edə bilərsiniz. Və yeni bir fayl yaradırıq. 1600x900 piksellərlə resolution 200, transparent background content, o ümumi həcm 4,12 MB olmalıdır. İndi isə Paint Bucket Tool'dan istifadə edəcək və fonu qara edəcək. Bura isə fon yazıq. İndi yeni bir layer yaradırıq. Və bu layerdə buruşdan istifadə edəcək. Ağ rəng buruş və şəffaf buruş olsun. 700 piksel ölçüsü. Və mərkəzə bir dəfə vururuq. İndi isə üstünə iki dəfə tez-tez vururuq və belə açılır. Kimsə blending options üstünə sağa basıb blending options-a girə bilər. Düşürük gradient overlay. Burada biz bu zolağın üstünə vururuq və rənglərin üstünə iki dəfə vurduqda açılır. Birinciyə FF00DY yazırıq. Rəngin kodu budur. FF00DY. OK düyməsinə basırıq. Növbətində isə 0084 FF basırıq. 0084 FF OK-yə basırıq. Bir daha OK və Resolve düyməsinə basırıq və OK. İndi isə yeni bir layer yaradırıq. Buna buludlar qoyaq. Buludlar düzəltmək üçün ağ-qara rənglər və filter render clouds deməsini basırsınız və normal yox overlay edirsiniz. Gördüyünüz kimi belə bir alındı. İndi layer 1 ilə buludların arasında yeni bir layer yaradırıq. Bura buruş yazıq. Qarışdırmaq. Və layer 2. Burada əvvəlcə
Göy renk, sonra ise kırmızı rengi artıracak, buralarda buruştan istifade edecek. Yani demeli böyle buruşu seçtik, renklere geçecek. Aşağı göy renk için bayağı koddan istifade edecek. 0 0 84 FF ve OK düğmesine basarak buruşun opacity sesinden 20% edirik. Buruşun hacmi biraz azaldı. Ve başlayalım buradan. Ve buruşa bu ayrı göğe yazsa yazın. İndi ise yeni bir layer yaradık ve adını kırmızı boya, yani Çehra'yı. Ve rengi değişik. FF 00 DY ve OK düğmesine basıp biraz da kırmızıdan böyle artıra. İndi ise qeyd edək ve göy yazınızı bulutlar hissəsində göy hissəni yalnız qeyd edək. Okay, burada ben burada phaser'ı 50 edek ve başlayalım şarelemeye böyle. Ve Ctrl J düyməsini basırıq. Ctrl ve üstə gəl basıp saxlayıb bir J-ni basırıq. Gördüyünüz kimi buludların o hissəsi kopyalandı ve kontrastı biraz arttı. Ve bunu biz Color Dodge edirik, işıqlanır ve opacity'ni 50% edirik, kifayet edir. İndi isə fonu kopyalayırıq, duplicate edirik. Ve bura işıq yazırıq. Işıqda biz filter bölməsi, render ve lens flare bölməsindən istifadə edəcək. Bu hissəni qırağa çəkirik. Ve OK düyməsinə basırıq. İndi isə Ctrl U düyməsinə basırıq. Veyahut da Image Adjustment Hue Saturation, yani Ctrl U düğmelerine basırıq. Colorize hissəsinə bir quş koyuruq ve 308 25 bize 25 yox 70 edək, uyğunlaşsın rəngə ve OK düğməsini basaq. İndi isə yeni bir layer yaradacaq. Daha doğrusu çəhraydan sonra bir qrup yaradırıq ve bu qrupun içinde bir layer adını isə dairələr qoyaq.
Burada biz buruşlardan istifade edecek size verdiğim bunun için arşivdeki buruşu ekrana atak. Ve buruşumuzu tatbik edek. Sağ buradan load brushes ve ekranda buruşları seçek. En aşağıya düşür buruşlarımız. Gördüğünüz gibi burada. Ve 476 ölçüsünde olan böyle bir buruş var. Dairevi. Onu seçerek ikincisi daha yaxşı göstereceğim. Bu böyle içi boz rengi buruş. Ve ondan istifade edecek ama evvelce buruşun ayarlar tənzimləmələrini düzəldik. Eğer burada size buruş tənzimləmələri yoxdursa Windows buruş veya F5 düyməsini basmaqla bura gətirə bilərsiniz. Gördüğünüz kimi ve bunun için scattering shape dynamics'i buradan biraz yani öz zevkinize uygun burada gösterir. Uygunlaştırabilirsiniz. Bunu da 100 misal için. Ve yoklayak vuruşun ölçüsün 176. Ve ekranda gəzdirək. Belə bir şey alındı ve grupun buradan grupu değiştiririk. Color Dodge ve saxlayırıq. İndi ise fondan başka hamısını qeyd edirik. Bunun için aşağıda birini qeyd edib shift'i basıb yuxarıdan sonuncunu qeyd etməyiniz yeter. Ve bir Ctrl G düyməsini bastırıq ve onları bir grupa yerleştiririk ve grupa fon adını veririk. İndi isə yazımızı yerleştirmeye geldi növbə ve file place ve ekrandaki yazımızı yerleştiririk. Kim necə istəyirsə o cür də ölçüsünü təyin etsin. Və indi isə biz burada Magic Wand Tool-la istifadə edəcək. Və qeyd edib yalnız ax hissəni bunun için shift'i basıb saxlayıb hamısını bir yerdə qeyd etmək olar. Shift'i basıb saxlaya saxlaya hər birinin ax hissəsinə vururuq və yeni bir layer yaradırıq. Burada shift F5 düyməsini basırıq və yaxud da Edit Fill,
yani Shift F5 düğmesini basıp buradan use sözünden black sözünü seçirik ve OK düğmesine basırıq. Ve Ctrl D düğmesini basırıq qeydi yığışdırmaq için. İndi isə üstüne iki dəfə vururuq ya veya sağ düyməni basıp blending options'a girerik. Buradan fill opacity hissəsini sıfıra indiririk və gradient overlay bölməsinə daxil oluruq. Buradan radial sözünü seçirik və rəngi ağ hissədən rəngi FF 00 DY seçirik və OK düyməsinə basırıq və yenə OK. İndi isə Reserve düyməsinə basırıq və istəsəz buradan ölçüsünü genişlədə bilərsiniz. Mən bunu çəkirəm lap axıra. Rəngi artırmaq üçün isə burada azaltdıqca siz rəngi artacaq. Lakin çox lazım deyil. Şimdi bizde qara hissə de lazım olacaq. Böyle qalsın. OK düyməsinə basırıq. Xeyr, bağışlayın. Burada Bevel and Emboss hissəsinə giririk. Depth Pol'un sona kimi size 4 100 global light söndürürük və 90 dərəcə seçirik. Opacity ağ rəngi və axıra kimi edirik və indi OK düyməsinə basırıq və indi isə bu layerimizi duplicate edirik, kopyalayırıq və üstünə iki dəfə vururuq layer stil bölməsində. Gradient overlay bölməsinə giririk və gradientə vururuq. Buradan yuxarı hissədə qara rəngi buradan sıfır edirik, bu tərəfi isə rəngini dəyişirik və yazırıq F F A F D F OK düyməsinə basırıq. Bizə burada səhv getdirirsə bu hissəni sıfır edirik və buranın rəngini dəyişirik. FF AFDF OK düyməsinə basırıq və yenə OK. Bu hissəni sona gətiririk belə və biraz artırırıq işıqlanmanı və OK düyməsinə basırıq. İndi isə A hissəni qeyd edirik, A tekstimizi yəni qeyd edirik. Bunun üçün Ctrl basıb bu hissəyə vurmaq kifayətdir. Gördüyünüz kimi şəklimiz seçildi və yeni bir layer yaradırıq və buradan rəngi FF00DY edirik və OK düyməsinə basırıq. İndi isə Filter Render Clothes düyməsinə basırıq və qeydi yığışdırırıq. Ctrl D vasitəsilə və normal yox overlay edirik və gördüyünüz kimi belə yazım salındı. Bunların hamısını qeyd edirik və bir qrupa atırıq, adını isə text qoyaq və ya yazı.
İndiyse fonla yazı arasında yeni bir grup emele getirdi. Ve bu grupta yeni bir layer emele getirir. Burada ise layer kimi kalsın ve burada buruştan istifade edecek ağ renk ve seçecek şeffaf buruş ölçüsü. O 13 olsun. Şimdi buradan onu düzeldik ve buradan opacity'ni axıra kimi artıraq. Options'a girey. Ha, buradan Outer Glow seni rengini FF 00 DY edirik ve OK düğmesine basırım. Biz burada sanki biraz çox etdik bunun üçün silək bunu və ama layers'ı kopya edirəm və bunu silirəm ölçüsünü biraz artıraq. Paste edirik layer stili ve yeni bir layer yaradırıq. Burada ise yazının altından gidecek böyle ve pas, buna da paste edirik layer stili ve bağlayırıq bu grubu. İndi isə nə qaldı? Yeni bir layer yaradırıq və pen tool-dan istifadə edəcək bunun üçün və bir yerə vururuq. Bu hissədən biri döndəririk. Bu hissədən də belə və gözlək. Və belə indi öz zövqünüzə görə düzəldəcəksiniz bunları və buruşu seçirik, ağ rəng və ölçüsünü seçək, 13 edək ölçünü və filter yox, hey, üzrsə yenidən pen tool-a qayıdıb və bunun üstündə sağ düyməni basırıq və stroke pass
hissədən brush seçirik və simulate sən qeyd edirik və OK deməsinə. A, özür istəyirəm burada. Brush-un tənzimləmələrində yığışdırırıq və brush-umuzu adı edirik və yenidən pen tool-la sağ düyməni basıb stroke bas və brush qeyd etdik və delete düyməsinə basdıqda hamısı qeyd olunur və yenidən delete-i basdıqda yox olur gördüyünüz kimi. Ucularını düzəldək. Ucularını düzəltmək üçün biz poligonal lasso tool var burada. Ondan istifadə edəcək. Şəklimizi yaxınlaşdıraq. Və o tool-umuzu seçək. Orta hissədən hardasa belə və delete düyməsini basırıq. Gördüyünüz kimi yox oldu və yenidən orta hissədən götürüb bu biri tərəfə gördüyünüz kimi ucunu naziləşdirdik. Şəklimizi qaytaraq əvvəlki vəziyyətinə və bu hissəyə keçək. Buradan orta hissədən yenidən gördüyünüz kimi uclarını düzeltdik və layerimizi duplicate edirik. Arxadakı layer filter blur, Gaussian blur seçirik və öz zövqünüzə görə seçin və OK düyməsini basın. İndi isə layer 6'nın outer glow hissəsinə daxil oluruq və rəngi FF AFDF edirik və OK düyməsinə basırıq. Layer stili kopyalayırıq və layer 6'ya tətbiq edirik. Past layer stil gördüyünüz kimi belə alındı və buradan mən burada blur'u biraz çox eləmişəm, onun üçün siz nəzərə alarsınız. Hissə
Hissedirəm ki burada nəsə nasazlıq var. Mən gəldik. Yaxşı. Bunların ikisini qeyd edib. Bir qrup yaradırıq və qrupun xətt yazır. İndi isə xətt hissəsində biz yazımızı açaq və A hissəsini qeyd edək. Kontrol basıb A-nın bu hissəsinə vurmağımız kifayətdir. Və açaq yazımızı layer 6-nı silək. Hansı hissədən istəsəz bu hissəni silin, bu qalsın və ya buranı silin, bura qalsın. Yəni, öz zövqünüzə uyğun. Yəni, kənara çıxmayacaq istədiyiniz kimi edə bilərsiniz və layer 6 hissəsini buradan opacity-ni artıraq bulursan. Belə bir yazı alındı. Ctrl D və belə. Mən burada layer 6-nı silirəm. Burada həm buruşun ölçüsü də burada çox eləmişik. Burada stroke pass eləməzdən qabaq buruşun ölçüsünü bir az daha azaldarsınız siz 6 veya 10 piksel 9-7 belə şey, çox qalın alınıb. Ona görə mən buluru bir az da az verməliyəm. Çox az oldu. Yaxşı. Heç belə alındı şəklimiz. İndi isə binarın içində flar 7 var. Işıq. Bu ekstra bölməsində çoxlu işıqlarımız var. Bunlar açıq Photoshop'da gördüyünüz kimi belə işıqlar var. İstifadə edə bilərsiniz. Mən bundan istifadə edəcəm. Bu hissəyə qoyacağım. Bunu nə edək burada fikirləşək. Belə deyə bilərsiniz. Burada lightning etdik və ölçülərini dəyişəyik, azalaşdıraq. Qrupdan çıxardaq.
Kontrol U düğmesine basalım. Evvelce üstüne sağ basır, raster layer ve sonra kontrol U düğmesini basarak bu hisseden böyle okey. Sağ olun, nöbet derslere dek.